Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyində 2020-2021-ci illərin payız-qış mövsümünə hazırlıq və qarşıda duran vəzifələrlə bağlı keçirilən müşavirədə Nazir Azad Cabbarov məruzə edib. Bildirilib ki, avqustun 12-sində Naxçıvan Muxtar Respublikasında 2020-2021-ci illərin payız-qış mövsümünə hazırlıq və qarşıda duran vəzifələr mövzusunda keçirilən müşavirədə verilən tapşırıqlara əsasən Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Nazirliyi tərəfindən idman müəssisələrinin fasiləsiz fəaliyyətinin təmin olunması, elektrik enerjisi və təbii qazdan qənaətlə istifadə edilməsi, israfçılığa yol verilməməsi, istihlak olunan qazın və enerjinin dəyərlərinin vaxtında ödənilməsi daim diqqətdə saxlanılmalıdır. Payız-qış mövsümündə mədəni kütləvi və idman tədbirlərinin dayanıqlı keçirilməsi təmin olunmalıdır. Buna görə də Nazirliyin strukturuna daxil olan şəhər, rayon, gənclər və idman idarələri və idman müəssisələrinin, idman obyektlərinin, olimpiya idman komplekslərinin, uşaq gənclər idman məktəblərinin üzərinə bir sıra mühüm vəzifələr düşür. Vurğulanıb ki, payız-qış mövsümündə yeniyetmə və gənclərin idmanla müntəzəm məşğul olması, kütləvi mədəni və idman tədbirlərinin keçirilməsi üçün istilik, elektrik sistemi və su təchizatına nəzarət gücləndirilməlidir. Həmçinin idman müəssisələrində mövcud şəraitə uyğun yoluxucu xəstəliklərə qarşı dezinfeksiya işlərinin aparılması və idmançıların tibbi müayinədən keçirilməsi işləri nəzarətdə saxlanılmalıdır. Təsərrüfat hesablı idman müəssisələrində əldə olunmuş gəlirlərdən elektrik enerjisi və qaz xidməti haqlarının ödənilməsində istifadə olunmalı. Bu istiqamətdə nöqsanların baş verməməsinə ciddi diqqət yetirilməlidir. Bildirilib ki, payız-qış mövsümünə hazırlığın əsas məsələsi kimi nazirliyin, o cümlədən nazirliyin tabeliyində və strukturuna daxil olan təşkilatların yerləşdiyi inzibati binaların mühafizəsinə ciddi nəzarət olunmalı. Gözətçilər və ocaqçılar müvafiq olaraq təlimatlandırılmalıdırlar. Nazirliyin strukturuna daxil olan şəhər, rayon, gənclər və idman idarələri yeniyetmə və gənclərin payız-qış mövsümündə də idmanla müntəzəm məşğul olmaları, idman yarışlarında iştirak etmələri üçün yaradılmış şəraitdən düzgün istifadə etməlidirlər. Bu dövr ərzində əlaqədar təşkilatlarla əməkdaşlıq möhkəmləndirilməli, tədbirlərə aidiyyatı təşkilatların nümayəndələri dəvət edilməlidir. Kütləvi informasiya vasitələri ilə əlaqələr daim diqqət mərkəzində olmalı, keçirilən bütün tədbirlərin televiziya, qəzet və sosial şəbəkələrdə işıqlandırılması təmin edilməlidir. Sonra məruzə ətrafında çıxış edənlər payız-qış mövsümünə hazırlıqla əlaqədar görüləcək işlər barədə məlumat veriblər. Sonda müzakirə olunan məsələ ilə bağlı qərar qəbul olunub. Turab Hacızadə, Nurlan Əhmədova, Cəmil Məhərrəmov xəbərlər.